yarım ya habibi. Bana senden fayda yok. Yolla şu. Aşkım patlıcan gelip bir de restoran yanına gelim gelim de ne olur. Tamam git. Maşını açan ver, maşından gelim de. Tamam götür ama ehtiyatlı ol. Sağ ol aşkım, gelirim. 15 dakika buradayım ha, yaxşı? Niye gez geldin? Sayda sen gözlemi ha? Heç nə aşkım, yolda acdım. Girdim dönərxanaya, bir dənə dönər aldım, bir dənə ayran aldım. Dönəri yedim, maşını vurdum, ayranı içdim. Ne? Ayran içdim. Yox, ondan qabaq nə dedin? Dönəri yedim. Yox. Dönəri yedimdən sonra nə dedin? Ayran içdim. O ikisinin arasında nə dedin? Maşını buldum. Qorxma, elə böyük problem deyil. Vacib bu ilə cızıq düşüb. İnanırsan gedək baxaq. Heç nə aşkım deyil, bir dənə elə bu hissə ilə bir dənə cızıq düşüb və salamçı tamam. O da özünə əl eləyərsən də, hə?